Milli Məclisin plenar iclasında deputatlar Azərbaycan polisinin yaranmasının il dönümü ilə bağlı polis əməkdaşlarını təbrik etdilər. Birinci vitse spiker Əli Hüseynli dedi ki, Azərbaycan polisi hər zaman dövlətə sədaqətlə xidmət edib. Millət vəkilləri də polis əməkdaşlarını peşə bayramları münasibətilə təbrik etdilər və Azərbaycan polisinin dövlətçiliyə şərəflə xidmət etdiyini dedilər. Vətən müharibəsi bitdikdən sonra Azərbaycanda güc strukturlarının, hərbi strukturların peşə bayramları xüsusi bir şəraitdə qeyd olunur, çünki torpaqlarımız işğaldan azad olunub və bu prosesdə hərbçilər, güc strukturları yaxından iştirak etmişlər, uğurlu iştirak etmişlər. Bugün hörmətli xanım sədir, hörmətli deputatlar, Azərbaycan polisinin peşə bayramıdır. Azərbaycan polisi 1-ci Qarabağ müharibəsində olduğu kimi vətən müharibəsində də peşəkarcasına cəsarətlə iştirak etmiş, onlarla yüzlərlə şəhid qazi vermişdir və Azərbaycan dövlətçiliyinə sədaqətlə xidmət etmişdir. Baxmayaraq ki, 90-cı ilin əvvəllərində daxili siyasi çəkişmələr mövcud idi, buna baxmayaraq, o zamanda Azərbaycan polis birləşmələri, Azərbaycan polisi 1-ci Qarabağ müharibəsində fədakarlıq göstərirdi, vətəni müdafiə edirdi. Növbəti mərhələdə 1993-cü ildə Ulu Öndər hakimiyyətə qayıtdıqdan sonra ölkədə ictimai-siyasi sabitliyin bərpa olunmasında Azərbaycan polisinin müstəsna rolu olmuşdur. 1994-95-ci illərdə dövlət çevrilişlər cəhdinin qarşısı uğurla alınmış, növbəti mərhələdə də isə mütəşəkkil cinayətkarlığa qarşı effektiv mübarizə həyata keçirilmiş və Azərbaycanda tam ictimai-siyasi sabitlik bərpa olmuşdur. Ona görə, hörmətli xanım sədir, İcazə versəz, parlament rəhbərliyi adından, bütün parlament üzvləri adından Azərbaycan daxili işlər orqanlarını peşə bayramı münasibətilə təbrik edək. Artıq torpaqlarımız işğaldan azad olunmuşdur. Bu dövr ərzində hərbi vəziyyətdə biz həm də Azərbaycan polisinin peşəkar fəaliyyətində görmüş olduq. Əminik ki, bundan sonra da Azərbaycan polisi cənab prezidentin siyasətinə, xalqımıza və dövlətimizə sədaqətlə xidmət edəcəkdir. Polis tutucu orqandır və hərdən hədəf olması da təbii haldır. Amma unutmayaq ki, özümüzə qarşı təhlükə hiss edən zaman gözümüz 360 dərəcə bucaq altında polis axtarır. Belə vəziyyətlərdə polisi görən şəxs ən yaxın əzizini gördüyü kimi sevinir. Əziz polislər, bayramınız mübarək. Ümummilli liderimiz Heydər Əliyevin 24 may 1998-ci il tarixli fərmanı ilə 2 iyul Azərbaycan polisinin peşə bayramı elan edilmişdir. Qeyd etmək istərdim ki, Azərbaycan polisi yarandığı gündən şərəfli yol keçib. Hər zaman özlərinə, çinlərinə düşən ağır vəzifələrdən ləyaqətlə yerinə yetiriblər. Xüsusilə müstəqil Azərbaycanın qurucusu və banisi olan ümummilli liderimiz Heydər Əliyevin ikinci dəfə hakimiyyətə qayıdışından sonra Azərbaycan polisi Azərbaycan xalqının ümid və güvənc yeri oldu. Müzəffər Ali Başkomandanımız, möhtərəm Prezident Cənab İlham Əliyevin 18 illik rəhbərliyi dövründə də Azərbaycan polisinin peşəkarlığının, nüfuzunun daha da artırılması və möhkəmləndirilməsi istiqamətində çox böyük addımlar atılıb. Eyni zamanda fəaliyyətin səmərəliliyinin artırılması üçün Azərbaycan Respublikasının Milli Məclisində öz üzərinə düşən vəzifəni yerinə yetirib. Bugün Azərbaycan polisinin fəaliyyəti polis haqqında mütərəqqi qanunla tənzimlənir. Onu da qeyd etmək istərdim ki, yüzlərlə Azərbaycan polisi Azərbaycan Respublikasının ərazi bütövlüyünün qorunması, bərpası, işğalda olan torpaqlarımızın işğaldan azad edilməsi uğrunda döyüşlərdə sücaət və fədakarlıq göstəriblər. Yüzlərlə polis işçiləri şəhidlik zirvəsinə ucalıblar. Yüzlərlə polis yaralanıb, xəsarət alıb, əlil olublar. Bunlar Azərbaycan polisinin qürur və şərəf tarixidir. Mən də hörmətli Əli müəllimin və digər həmkarlarımızın səsləndirdiyi təbrikə qoşulmaq istəyirəm. Mən də bu ali tribunadan sıravidən nazirə qədər hər bir polis əməkdaşını təbrik edirəm. Sirr deyil ki, Azərbaycan dünyanın ən sabit, ən təhlükəsiz ölkələrindən biridir və ictimai asayişin qorunması, ictimai təhlükəsizliyin təmin olunmasında polisimizin rolu müstəsnadır. Azərbaycan polisi tarixin bütün mərhələlərində öz vəzifə öhdəliyini, peşə borcunu ləyaqətlə yerinə yetirib,
Elə son bir il ərzində pandemiya, daha sonra hərbi vəziyyətin elan edilməsi ilə bağlı polisin gecəsi gündüzü olmadı. Bugün həmçinin Azərbaycan polisi hər addımı minalanmış, işğaldan azad olunmuş ərazilərimizdə böyük şərəflə xidmət göstərir. Baxın, bu mürəkkəb periodda ictimai qayda, ictimai təhlükəsizlik tam nəzarətdə oldu. Bir dənə də olsun təxribat hadisəsinə imkan vermədi. Eyni zamanda mən polis parlament əlaqələrini xüsusi qeyd etmək istəyirəm. Açıq deyim ki, bugün Daxili İşlər Nazirliyi müraciətlərimizə ən operativ reaksiya verən qurumlardan biridir. Qeyd edək ki, iyulun 2-sində Azərbaycan polisi yaranmasının 103-cü il dönümünü qeyd edir.